Azərbaycan Texnologiya Universitetinin Qida Mühəndisliyi və Ekspertiza Kafedrasının müdürü, biologiya elmləri doktoru professor Əhəd Nəbiyevin 75 illiyinə həsr olunmuş yubiley tədbiri keçirilib. Universitetin təşəbbüsü ilə həyata keçirilən tədbirdə həm də professorun elmi fidaqoşu fəaliyyətinin 55 ilinin tamam olduğu da qeyd edilib. Tanınmış elm adamlarının da iştirak etdiyi tədbirdə Əhəd Nəbiyevin qida sənayesində, ələxüsus da şərabçılıqda əldə etdiyi elmi yeniliklər diqqət mərkəzində olub. Onun yeni texnologiya əsasında konyak şərab materialı istehsal texnologiyasından danışılıb, fəaliyyəti dövründə yetirmələrinin bu sahədə tanınmış alimlər olduğuna diqqət çəkilib. Yubilyara uğurlar arzulanıb, təbriklər çatdırılıb, hədiyyələr təqdim edilib. Bu günləri biz hörmətli professorumuz, hər birimizin elmi rəhbəri olan Əhəd müəllimin 75 illik yubileyinə yığışmışıq. Əhəd müəllimə həyatda uzun ömür, can sağlığı arzuluyuruq və Əhəd müəllim elə bir elm adamıdır ki, hər gün öz üzərində tələbələrindən ciddi məşğul olan bir alimdir. Hər günü araşdırmalarla, tələbələrinə diqqət və qayğısından seçilir. Onu qeyd edirəm ki, Əhəd müəllim həm böyük pedagog, həm güclü psixologdur və tanınmış belə də elm adamıdır. Ona görə Əhəd müəllimə bu yubileyində uzun ömür, can sağlığı, elmi nailiyyətlərini davam etdirmək və gənclərimizə Azərbaycanın elm sahəsində böyük töhfələr verməyi arzulayıram. Bilmədim vaxt hardan gəldi, hardan getdi. Elə bir də gördüm 70 oldu. 70-dən sonra da bilmədim 75 oldu. Ancaq özümü elə 75 saymıram. Çalışıram ki 55 yaş olsun. Ancaq buna baxmayaraq mütləq gərək yaşın artırsa, gərək özünə diqqət yetirəsən. Deyir, ataların bir yaxşı sözü var. Deyir, cavanlıqdan qocalığa pay saxlamalısan. Allah verən ömürdür. Ancaq baxmayaraq aktiv fəaliyyət göstərirəm. Ədəbiyyatla məşğul oluram. Şeir, sənət aləmini çox sevirəm və davam edirəm. Sağ olsunlar, diqqət yetiriblər mənim üçün.